Ağsu'da 14 yaşlı yeniyetmə naməlum şəxs tərəfindən ölümcül döyülüb. Hadisə ötən gün saat 19 radələrində rayonun Qaraqaşlı kənd qəbristanlığının yaxınlığında qeydə alınıb. Rayon sakini 2007-ci il təvəllüdlü Nihad Məmişovla onun həmyerlilər arasında dava olub. Zərər çəkənin yaxınlarının sözlərinə görə axşam saatlarında Nihada zəng gəlib və o evdən çıxıb. Telefon zəngi olub, çağırıblar, başqa səbəb bilmirəm. Yəni mən də uşağım o qədər qapalı uşaqdır ki, belə söz danışan, söz deyən. Dünənlərin də zəngi olunub gedib evdən çıxıb, saat 6-7 radələrində çıxıb evdən. Bu gün axşam da bu hadisə baş verib. Ortaya çıxan səbəb olub ki, söyüş olub. Bu da ki, söyüşü yəni qəbul eləməyən uşaq olub da. Yəni elemental hələ mən acıqlı anasıyam, nəsə bir söz deyəndə görürəm onu qəbul eləməyən uşaqdır. Bir neçə saat ondan xəbər ala bilməyən ailə narahat olub və onu yaxınlıqda axtarmağa başlayıblar. Hadisə yerinin yaxınlığından keçən qadın onu taxıl sahəsində huşsuz vəziyyətdə aşkar edib və ailəsinə xəbər verib. Rayon sakini Nihad Məmişov aldığı ciddi xəsarətlərdən sonra xəstəxanaya çatdırılıb. Lakin vəziyyəti ağır olduğundan paytaxta Respublika Neyrocərrahiyyə xəstəxanasına gətirilib. Çıxıblar kənarda, bunu telefonla zəng edib çağırırlar. Orada bu 7 nəfər bunun üstünə düşüb. Özündən yaşça böyük olan da var, özündən yaşlı olan da var. Oradan tanış bir insan zəng elədi, bunu tanıyır. Bəs burada deyəsən Nihatı vurublar. Mən də tez taksi ilə şəhərin deydim elə, gəldim. Qaça-qaça orada gördüm ki, bu üzü yıxılıb, tam özündən gedib, tibbi yardım göstərildi səhərə qədər, amma koma vəziyyətində. Həmin uşaqlardan 5 nəfərin tanımışdılar axşam, desəni də bugün eşitdim ki, 1-2-sini 7 nəfərdir onlar, 6-7 nəfərdir. Məsələ ilə bağlı, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə hadisə nəzarətə götürülüb. Saxlanılan var. 2 yetkinlik yaşına çatmayan Ağsu şəhər sakini arasında şəxsi münasibətlər zəminində baş vermiş dava dalaş zamanı onlardan biri digərini yumruqla vuraraq ağır bədən xəsarəti yetirib. Zərər çəkmişin vəziyyəti ağır olduğundan o, Bakı şəhərindəki xəstəxanalardan birinə göndərilib, ona xəsarət yetirən şəxs isə saxlanılaraq polis şöbəsinə gətirilib. Hadisə zamanı orada olan digər şəxslər şahid qismində dindirilib və onların izahatları alınıb. Hazırda faktla bağlı qəsdən sağlamlığa zərər vurma maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır.